Mənim ən sevdiyim cizgi filmi Wall-E-dir. O köhnə dəbdən çıxmış robot. Mən hərdən özüm elə kişi hesab edirəm. Bir gün olsaydı heç gözləmək lazım deyil. Hər şey geyinərəm. Nüş geyinmirəm. Elə bir şey yoxdur ki, onu heç vaxt geyinmərəm. Bütün dünyanı gəzmədən ölməyəcəm. O smiley var belə. Odur. Bir də hansıdır ən çox işlətdiyim, hamı kimi yəqin ki, o gözündən yaş axırı gülməyə gələn. Ən çox işlədirəm onu, bir də ki, bax onu. O, uşaqlığım dəhşət olub. Amma yadımdan çıxıb, çünki çoxdan olub. 7 il sonra mən çox uzaqda olacağım. Mən sadəcə olaraq uzanıram və onu dəfələrlə özümə təkrarlayıram ki, başa düşün ki, doğrudan da bu olur həyatda. Həyatda insana lazım olan keyfiyyətlərdən biridir cəsarət. Cəsarətə görə mən insanı sevirəm, cəsarətə görə mən insana hörmət edirəm. İndi yadıma sala bilmirəm. Belə çıxır ki, kompleksiz insanam. Amma əvvəl çox var idi. Heç kəsin bilmədiyi fakt odur ki, mənim normal bədən temperaturum, hərarətim 37.2-dir. Təkcə həşəratlardan qorxuram həyatda, başqa heç nədən qorxmuram. Mənə kömək eləmir artıq o. Valerian nədir? Onun artıq daha çətin, daha mürəkkəb formalarından istifadə edirəm hərdən. Mən yatmıram, mən ölürəm, səhərdə dirilirəm. Yəni, o qədər bərk yatıram. İncəsənət Universitetinin aktorluq fakültəsini bitirmişəm. Hər adamda gərək bir damcı aktorluq olsun. Yoxsa o insan çox yəqin darıxdırıcı bir insan olar. Beatles. Uşaqlıqda mən hər gün, hər axşam gözləyirdim ki, onlar gələcək və məni aparacaqlar. Mən inanırdım ki, onlar var. Bugün də inanıram ki, onlar var. Çünki kainat həddindən artıq böyükdür və bugün də heç kəs bilmir orada, uzaqlarda kim var, nələr var. Əgər bizim planetdə insanlar varsa, hər halda bizim kainatda olmasa da digər lərində əlbəttə ki, mən inanıram ki, bir həyat var. Nə cür formada da əlbəttə onu bilmirəm. Amma var və çox istərdim nə vaxt onlarla görüşüm. Mən indi hal-hazırda bir layihədə çalışıram və orada bizim bir Ukraynadan olan prodüserimiz var. Onun Azərbaycan adı qoymuşuq ona, şəffaf və yaxud şəffafə deyirik. Nədən? Çünki o çox şəffaf geyimlər geyinir, həddindən artıq şəffafdır, yəni belə dəhşətli dərəcədə. Və düz geyiminə görə yox, ümumiyyətlə danışığı və s. onu mənə çox əsəbləşdirir. Yalnız mən yox, bu komandada çalışan bir çox insanları. Ona görə hə deyim də, şəffafə nickname-li bir mənim komanda yoldaşım. Gözəldir, stereotipləri qırın, bəstir uzun saç. Bu, qısa saç gözəllikdir mənim üçün. Mənim sevdiyim bir söz var, əndirabani. Sonra bir söz var, buqlemun, xamilyon. O sözü o qədər çox sevirəm. Yay, Bakı, mehribançılıq, sevgi, məhəbbət. Hər şey.